Son turlarda Bakıda da işler yaxşı getmir ve Bakı klubunda da Bandoviç'in kreslosu demek olar laxlayır ve çok... Namzədi de var. Bəli. Kimdir namzədi hesab Mahmud edir? Qurbanov. Mahmud Qurbanov, bəli. Ya, bu da uğurlu tapıntı deyil mənim aləmlə. Mən birisi ki səmimi adamam. Mahmud Qurbanov uğurlu tapıntı deyil Bakı üçün. Bakı üçün Bülent Qorxmaz yaramadısa, Starkov yaramadısa, hələ o birisilerin adını sevmirəm. Bir səri sevmirəm. Bu aradan yarayar. Çok güzel məşqçidir, təcrübəsi məşqçidir. Mahmud Qurbanovun digər bir posta tutacağı. Bir zamanlar Qurban Qurbanov da futbolu təzə qutaranda uğursuz oldu. Ona da şans vermək lazımdır. Məncə uğuru alınır. Mahmud Qurbanov. Bəli. Məncə uğuru alınır. Çəmcəl sən də belə deyirsən. Yox, mən demirəm ki, məncə uğuru alınır. Yox, onu mən yumor hissəyinə deyirəm. O Azərbaycanda nümunə futbolçulardan biridir Mahmud. Profesor. İnşallah, bəli. İnşallah onda da yaxşı anlar. Əgər başlarsa Mahmud Qurbanov digər posta tuta bilər Bakı klubunda əvəzcə heyətin baş məşqçisi postuna. Bəli, bəli. Bu da eşitdiklərimə görə bir ara o Bakı futbol klubunda çıxanda direktorda istəyir. Öbür şey çıxanda futbolu qutaranda ona heyli təklif olmuşdu mənə eşitdiyimə görə amma özü qəbul eləməmişdi. Əvəzcini. Bəli, əvəzcini özü qəbul eləməmişdi. Çox güman ki Mahmud Qurbanov bildirib ki mən onun mətbuatdakı yazısından dərcəlinin yazısından bir məqamı qeyd etmişəm ki o qeyd etmişdi ki mən Kəpəzlə devam etmək istəyirəm. Birinci divizyona düşsə də Kəpəz. Mən Kəpəzin Kəpəz də dalbadal qələbələr sırrı. Və bu haqda da danışacağıq. Kəpəzə qalacağam və Kəpəzə yanında olacağam. Ancaq bu aralar mətbuatda yazılan məlumatlarda görsənir ki, Mahmud Qurbanov çox güman ki, Bakı klubuna keçəcək. Ancaq bilinmir. Baş məşqçi yoxsa əvəzcəllərin baş məşqçisi. Simurgun Inter üzərindəki qələbəsi və 30-cu turda da Simurgun Səfərdə Neftçi ilə heç-heç etməsi. Çoxlarının gözləmədiyi bir hal baş verdi. Çünki bu görüşdə Neftçi qələbə qazanacağı təqdirdə öz meydançasında qələbəni və çempionluğu bayram etməli idi. Ancaq belə olmadı. Simurg inatçı mübarizə apardı sona dək və bir-bir hesabı da görüş başa çatdı. Simurgun çıxışı barəsində sən nə deyə bilərsən son turlardakı? Simurg komandası axır turlarda bir yaxşı nəticə göstərir, yaxşı oyunlar göstərir, yaxşı yəni komandaların biridir, demək olar ki, əzmkar futbol göstərir. Mən şəxsən keçən turdan deyim Neftçi ilə oyuna. Bəli. Mən öz elə bir ki, məşqdə olanda mən məşq yoldaşlarıma dedim ki, yəni ki Neftçi bu tur Simurgu da bilməyəcək. Interə görə deyim, mən çox da birinci nəzərə satdım. Yəni Interə görə, yəni ki bir komanda olaraq bir-birinə kömək elədiklərinə görə mən dedim ki, Interi saxlayacaq, Neftçini saxlayacaq. O da mən deyim ki, bu oyunu Neftçiyə görürəm. Yəni ki, maksimum Neftçisə yəni ki, olacaq heçəsə. Və belə də baş verdi. Bu turda indi deyim Interi uddular. Çox adamlar gözləyirdi ki, yəni bunlar bir deyək ki, qardaş komandadır. Çox adam dedi ki, Inter bu oyunu udacaq. Qarabağa çatma şansını biraz yəni ki, artıracaq da, yəni ki, çatacaq Qarabağa. Bəli, bəli, şans görsənilən kimi olmadı. Çox adam deyir ki, bu günlərim halalda, yəni ki, Inter qələbə qazanır. Çox aman ki, minimal hesablar qələbə qazanırlar. Bəs Valeh mənim nə düşünür Simurgun son oyunlarda? Çünki Simurgun əsas özəlliyini gənc futbolçular təşkil edir və komandanın baş məhsi də çıxacı gənc futbolçulara üstünlük verir və son turlarda da görür ki, gənc futbolçular qol vurmağı bacarır. Ancaq bu görüşdə penalti zərbəsindən fərqləndi əcnəbi futbolçu, legioner futbolçu. Bəs Simurgun son turlardakı çıxışı Valeh mənim necə dəyərləndirir? Mən də deyərdim ki, Simurg son turlar onlarında dirsəliş var və səhv eləmirəmsə Simurg da Avroliqaya düşmək üçün mübarizə aparırdı. Mübarizə aparırlar. Səhv eləmirəmsə 4-cü yer Avroliqaya gedir də bizdə. Hal-hazırda yox. 2 və 3-cü yerlər Avroliqaya vəsiqəni təmin edir. Ancaq 2 yer Çempionlar Liqasında mübarizə aparır. Çox güman ki, Xəzərlərin kənarında kubok finalçısı olduğu üçün, Neftçi final çıxdığı üçün Avroliqaya gedir. Mənim ki, Inter istər-istəməz artıq Avroliqaya vəsiqə qazanmışdı. Burada bir bəraca o deyilən söz söhbətin yalan olduğunu sübut eləmək üçün bu mənim şəxsi fikrimdir. Bu variyyət daha inandırır. Bu da elə mənim öz şəxsi fikrimdir ki, Simurg oynadı və Inter üzərində qələbə qazandı ki, yəni biz heç də böyük balaca həm də 5-0 olmuşdu bundan əvvəlki çempionatda. Bəli, öz yer meydançasında. Öz meydançasında. Yəni son turlarda onları mənim çox xoşuma gəlir. Simurg da nəticə oynayan komandadır. Analoq olmayan bir halda Azərbaycan futbolunda Qərb derbisi Bakı şəhərində keçirildi. Diqqət çəkən məqamlardan biri də bu idi. Turan Kəpəzlə qarşılaşdı və Kəpəz 5-3 hesablı qələbəyə sevindi. Diqqət çəkən məqam isə son turlarda Kəpəzin futbolçularının məsullar olmasıydı.
Bəli, bəli. Və məhsuldar və kəpəz 2 oyuna 8 top. Top vurdu. Bütün çempionatda 15 top, indi 2 oyunda 8. 8 top. Maraqlı bir statistik rəqəmdir. Diqqət çəkən kəpəzin son turlardakı 5-1 uzmuşdu. İndi 5-3. Bəli, 5. Əvvəl sıxmaq üçün yaxşı oynadılar. Və 5 top. Toz, yəsiz tozun qapısından kəsdilər. Son turlarda kəpəzin, bəli. Bilirsiniz ki, məhqləri ala bilmirlər. Vəziyyətləri çox ağırdır. Amma burada imic məsələsi var. Çünki hər ikisi qərb bölgəsidir. Bilirsiniz ki, bir-birinə qarşı onların inatkar mübarizəsi həmişə olur. Həsən müəllim, amma azınacaqlı haldır ki, bir gün Azərbaycanın ikinci böyük şəhəri, futbol şəhəri, Gəncə kimi şəhərdə futbol belə yoxdur, yox dərəcəsində. Yoxdur, yoxdur. Demək olar ki, yoxdur. Regionu silirlər. O cümlədən də uşaq futbolu ilə həmişə öndə gedən Toz şəhərində də bugün komanda yoxdur. Mingəçevirdə də yoxdur. Mingəçevirdə yoxdur. Uşaq futbolu dedinizsə, Qazaqda çıxmaq olmaz yadan. Bəli. İndi hal-hazırda bir dəqiqə bu şirqədə bunlardır da, yəni ki, Tozdur, bir də Gəncədir. Onlar da gəlir bunların yanına. Dəyərdəki onlar yavaş-yavaş silirlər. Çarmanda onda da iş yoxdur, deməli, qərb bölgəsində. Yavaş-yavaş çıxardılar. Və Kəpəzin son turlardakı qələbələri, Həsən müəllim, sizin fikrinizdə komandanın Sərbəst oynamağı, sərbəst oynamağı, heç nə itirəsi yoxdur. Açıq futbol oynayırlar, rəqibləri də özləri də, bəh, valim mənim yaxşı qeyd elədi onu. Açıq futbol oynayırlar və bacarıqlarını göstərmək istəyirlər. Adam da sərbəst olanda sərbəst də oynaya bilir, elədimi? Bəli. Uzun ötürmə, yaxınını ötürmə, dribling, nə istəyirsən, eləyirsən. Və məqsədə sənə irad tutmur. Çünki nəticə burada önəmli deyil. Demək olar ki, hər şey həll olunubdur çempionatda. İki komanda bilinir ki, düşübdür də. Yəni ki, Turanla Gəncə, o da sərbəst futbol gedir. Yəni ki, kim güclü olurdu, o da Turan Gəncə. Ha, öpüşə, görüşə. Ayrılığa bax, görürsünüz, xəbərdarlıqlar yoxdur. Deməli, burada sərt futbol da yoxdur. Nəticə önəmli olmadığına görə. İndi o Xəzərlə, Kəranla, Turanın oyunda da və bu haqda bir şey qeyd edeyim. Kəpəz Rəvan görüşündə Vladislav Seberyakov dublə imza atdı. Doğrudan da vurduğu cərimə zərbəsindən qol mükəmməl alındı. Biz verişin əvvəlində o qolu verdik. Həftənin ayın ən gözəl qolları seçilə bilər və bu görüşdə bu həftənin bu gün tutan bu həftə baş tutan görüşdə Turan Kəpəzlə qarşılaşdı və 5-3 hesablı Kəpəzin qələbəsi rəsmiləşdi. Diqqət çəkən məqam isə Pərvin Paşayevin bu görüşdə hat-trick etməsidir. Tamaşaçı qıtlığı da var. 50 nəfər tamaşasının qarşısında kim gedəcək oyuna baxır? 5000 tamaşaçı. Tozdan durub ora gedən kim? 5000. 3000. Və Kəpəz və Turanda da işlər yaxşı getmir və bu iki komandanın, qərb komandasının da birinci divizyona düşəcəyi rəsmiləşdi. Tərəqqidə forma geyinir Amir. Çox güman ki, Kəpəz birinci divizyona düşdə tərəqqi ləğv olunacaqmı? Yoxsa tərəqqi komandası öz yerində qalacaq? Belə söhbətlər gedirmi? Hələ ki, elə söhbətə gedir ki, getməni böyük ehtimaldan qalacaqdır. Tərəqqi qalacaqdır. Amma bir şey unutmuyor. Bir səbəbə görə, yəni ki, fikirləşilir ki, qalmağını... 21 yaşdan gedir söhbət. Bəli, hələ, o... Haa, məsələ bundan gedir. 821 yaşdır. Ay, sağ ol. Heç olmasa 5 deyil, 8 deyil. Bəyək... 8 futbolsunlardan tapmaq olur. Həsəm əlim, bizə kəməsə deyək, bəyək deyilsiniz ki, miting, amma o qərara görə, 21 yaşda olmanı görə, o qərara görə Bakıda, Afbada federasiyada, yəni ki, miting olmuş o qərara görə. İstatistikanı da çıxartdılar, 254 nəfər futbolçu qıraqda qalır, perviliqada. Bəli, bəli. Hələ tək perviliqada. Mən bir hesablama aparmışam, bəruza demişəm, sən də eşit. O, Amit eşitsin. Əgər hər komandanın niyyətində meydan sənə neçə Azərbaycanda çıxır? 3. Hal-hazırda da 8, 3. Onun da Levin kimisi, Çertəqanov kimi oyuncular milliləşibsə, Niduka kimisi. Deməli, oradan da azaldaq, 10 komandadan 30-13 də eləmir. 25-24, eləmi? Bəm. 24-13 da yığmaya fokus çağırır. Deməli, bunun 24-ünü də çağırmalıdır. Kim heyətə düşürsə, Azərbaycan yığma komandasını avtomatik olaraq üzv olur. Əksəriyyətə də var ki, oynadığı klubda heç forma giyinmir. Forma giyinə bilmir. Heç 18-18-ə düşməyən 13-ə millidə çağırılır. Giyinən üzvdür. Biz Kəpəz və Turan haqqında danışdıq. Bu iki qərb komandasının birinci divizyona düşməsi çox acınacaqlı bir hal baş verdi. Turda Azala minimal hesabla məlub olmuşdu və Azal və Sumqayıtın ikinci altındakı çıxışını necə qiymətləndirir Həsən? Valim əlim dediyi kimi, Azalın yığdığı xallar birinci altılıqda bir çox komandanın yığdığı xaldan çoxdur. Mən bir sevinirci al deyim ki, bu turda, 31-ci turda qapılara 24 top vurulub. Bu isə bu ilki çempionatda
en üstte məhsullar nəticədir, məhsullar nəticədir. Ha, burada sən bayaq dedin Azalın oynamağı, qənaətbəş oynamağı, yəni Valim əmdir xal yığdığına görə üstədir. Yəni o vaxtı təsnifat mərhələsində elə komandalara məğlub oldu ki, oradan bir xal yığsaydı, indi yəqin ki birinci altılıqda sən deyən nəticəni göstərir, Avropa uğrunda vuruşardı. Amma təəssüf ki bu alınmadı, komanda ikinci altılıqda qalib gəlir, indi söhbət ondan gelir. Artık Kəpəzdən altı almağa ne var ki? Sumbahit'dan almağa ne var ki? Şimdi o oğuldu ki o yukarıda Neftçi'den, Bakı'dan orada alabilmezdi. Şimdi ona göre bu cədvəl sizi elə görünür. Qaldı Sumbahit benim en sevimli komandamdır. Şimdi düzdü mətbuatda deyirlər Afvanın himayesi altındadır. Daha yaxşı. Afva her yere pul xərcləyebilir. Eğer Sumbahit'in Azərbaycanlı uşaqlarına elə mi onu? Pul xərcləyirsə lap yaxşı. Buna niye biz kıskançlıkla yanaşırız ki Sumbahit Yalxan Məmmədov himaye edir, Afva himaye edir, qoyuna çıxmağa daha yaxşı. Bir gənc komanda, Azərbaycanlılar olan komanda bizim fəxrimizdir. Bir dənə Samir Abbasovdan başqa orada yaşlı futbolçu yoxdur. Avtandır Aliyev heyətdə düşə bilmir. Hesab edin. Bir dənə İranlı. Əsas heyətin gənc futbolçu var. Azad Fərəş nədir o? Bəli, onu milləşdiriz burada. O milləşibdir, özü də o yaşı azdır, 24-dür. O da yaşlı deyil. Samir Abbasovdur yaşlı. Avtandır Aliyev heyətə düşə bilmir. Mən Sumqayıt komandasının gələcəyini necə bilirsiniz bilmirəm. Bir futbolçu kimi, başçı kimi. Çox tanıdım. Və Sumqayıt qaldı çempionatda, düşmədi. Turanla Kəpəz elitanı tərk etdilər və ikinci altılığın digər komandası Xəzərlənkəran da və ötən tur Turanı minimal hesabla məğlub etmişdi. Kazım Kazımlının vurduğu qolla və bu turda da 31-ci turda da Lənkəran futbolunu yetişdirməsi. Bəli. Sumqayıt Lənkəran üzərində qələbə qazandı. Xəzərlənkəranı necə dəyərləndirərdi Valeh müəllim son turlardakı çıxışını? Valla Xəzər Lənkəran indi yeni məşqçi gəlib, məşqçi oyuna baxır, məşqçi də elə bilə məşqçi deyil, adlı-sanlı məşqçidir. Con Toşan. Bəli, neçə komandaları Çempionlar Liqasında da qalib olub, ölkələrin İspaniya çempionu olub, Türkiyə çempionu olub, başqa komandalarda harada işləyib, yaxşı nəticələr göstərmiş məşqçidir. Amma təəssüf ki, Xəzər Lənkəran komandasında bir mövsümdə 2-3 məşqçi dəyişib. Bu da həm futbolun inkişafına, həm o komandada stabil oyuna düzgün verilmir. Əgər məşqçini gətirirsənsə, bax çempionat qutardı, təzə məşqçini gətir, təzə komanda yıxsın, təzə hazırlığın keçsin, sonra da təzə... Kətirir, yığır. Sonra nəsələ bizi razı salmır, o gedir, əli gedir, bəli gedir. Bəzi şeylər də fikirləşmək lazımdır. Bax, futbolçuları uzun müddətdə kontrakt bağlayırlar da, yəni ki, futbolçulara plan qədər pullar verilir də, yəni ki, ona görə dindən gətirilib ki, o da yetişətə göstərdik ki, John Benjamin Toşak hər oyun bir heyət boşluyur, orada bəyəndiyi futbolçuları hər hədə özü seçir də, indi ki, taktikası nədir, onun fikri nədir? Yeni mövsümə hazırıq. Yeni mövsümə hazırıq. Asiraya gedəcək, təlim başqa gedəcək. Gedəcək, getsin. Kuboku deyir, biz Neftçidən elə belə güləşlə istəmirik. Mübarizə aparıb kubok alacaq. Onsuz da almasa da kuboku... Təmin eləmişik. Avro Liqası gedəcək. Finalist kimi gedəcək. Amma yenə deyirəm, yəni indi o oyunla əlaqədər Bəriz müəllim dedi, mən də deyim ki, Toşak indi çempionatı başa vurur. Belə deyək də, çempionatı oyunlarını başa vurur. Amma gələn çempionatdan Toşak nəyə qadirdir, onu göstərməlidir. Onu göstərməyəcəksə, onda... Komandadan... İndi Avropaya gedir də, elə göstərsin də, indi Avropaya gedir. Onu deyirəm də, yəni gələn çempionatdan deyil, onu nəzərdə tuturam. Çempionata qədər artıb Avropaya gedir. Bəli, çempionatın bir tur qalıb qutarmaq. Bir tur qutarsın, komandanı buraxmasın. Buraxdığını buraxsın. Buraxmır, Avstriyaya gedirlər. Hə, geçsin, yıxsın komandasını, geçsin.